Hər vaxtınız xeyir, Mirlin Dibçəyinə baxırsınız. Bu dəfəki qonağımız adəti üzrə artıq 4 ya 5-ci dəfədir ki, bu silsiləni pozmuruq. Qonağımız Kamran Həsənlidir. Onu biz teleaparıcı kimi tanıyırıq, şovmen kimi tanıyırıq, aktör kimi tanıyırıq. Yəni, an etibarilə götürsək, siyasi mövzulardan daha çox müzakirələr edir və öz YouTube kanalı var, orada fəaliyyət göstərir. İndi bütün bu təfərrüatlara birazdan keçəcək. Amma ona qədər istəyirəm, başlıq ilə Kamran bəyin özünlə. Kamran bəy, necəsiz? Sağ olun, çox sağ olun. Təşəkkür edirəm dəvətinizə görə. Təxmin bilirsiniz, bizim veriləşən formatı tam universaldır. İstədiyiniz mövzulardan rahat-rahat danışa bilərsiniz. Hansı yönündən sual versəz, o yönündən də danışacaq. Gəlin elə şeydən başlayaq. Bizim bu Kamran Həsənli olaraq gördüyümüz aparıcıdan. Məsələn, uşaqlıqdan mən kanalları açırdım. Yax orada görürdüm, yax burada görürdüm. 3-5 ildən sonra məsələn ayrı bir televiziyada görürdümsə, bir az da keçirdi, tam ayrı bir televiziyada yenə də reytingli bir proqramın aparıcısı kimi görürdüm sizi. Və həmişə də baxılırdı. Və birdən-birə siz qeybə çəkildiniz. Ümumiyyətlə, televiziya məkanında biz sizi görmədik. Bir çox belə aparıcı var idisə, onlardan biri də siz idiniz. Nəyə görə? Yəni biz niyə Kamran Həsənli simasını televiziyalarda itirdik? Bilirsiniz, bunu biraz geniş cavab vermək lazımdır. Əvvəl onu cavab verim ki, mən televiziyaya necə gəlmişəm? Hər şey oradan başlayır. Çünki mən siyasətdən televiziyaya gəlmişəm və siyasətdə televiziyaya gəlməmişdən əvvəl Əbifəz Elçibəyin müşavir idim. Əbifəz rəhmətliyin müşavir idim və o dövrdə hələ müşavir təyin olunmamışdan əvvəl əslində, o proqramdan sonra Əbifəz Elçibəy mənim müşavir təyin elədi. Siyavuş Novruzovla elə ANS TV-də bir debatım var idi. O vaxtı o debatı Sevil Nuriyev aparırdı. Proqramın adı Nəzər Nöqtəsi idi. Nəzər Nöqtəsi və Nəzər Nöqtəsinin də ən populyar buraxılışı Şənbə günü olurdu. Şənbə günü dəvətlədilər məni. Mən o vaxtı rəyasət heyətinin üzvü idim Xalq Cəbhəsində. Sonra 2 dəfə deputatlığa namizədliyim verilmişdi. Bilirsiniz ki, seçkilər necə nəticələnir, o dövrdə də elə nəticələnirdi. Ondan başqa, Ali Məclisin üzvü idim, Nəsimi rayonundan Xalq Cəbhəsi Ali Məclisin üzvü idim və ona görə də bu regaliyalar olduğuna görə dəvət eləmişlər Siyavuş Novruzovla. Çox kəskin bir proqram oldu, olduqca kəskin proqram oldu. Mən orada, əslində, açıq deyək ki, Siyavuş Novruzov siyasi, yəni debatda ucuzdur. Ucuzdur, daha çox orada yumruna filan, o birinci dəfə gördüm əfirdə. Və o debatdan çıxandan sonra o müəyyən orqanlarda işləyən bir dostumuz mənə yaxınlaşdı. Mən onu əslində Naxçıvandan tanıyırdım belə. Yaxınlaşdı və dedi ki, sabah ola bilsin ki, Xalq Cəbhəsində səni Xalq Cəbhəsindən çıxartsınlar. Dedim, sən nə tanışırsan? Mən 88-ci ildən, 89-cu ildən adam, mən ali məclisinizi, rəyasət heyətinizi filan. Adamlar mənlə küçələrdə savaşıblar, orada oturanlar hamısı hərəkətin adamlarıdır. İnandırıcı gəlmir. Biz küçələrdə dubinka altında olmuşuq, mənim 20 yanvarda ondan əvvəl həbs olan hər şeydə bizim böyük bir siyasi keçmiş. Böyük bir milli mücadilə məktəbi keçmişik birlikdə. Necə ola bilər ki? Bir də dedim ki, bu ailəsiz hərif kirəşməyə, ali məclisi çağırmaq üçün biri Lənkərandadır, biri Hacı Qabuldadır, biri Göyçaydadır. O nümayəndələri gəlir, dəvət eləsinlər. O vaxt özə mobil telefon hər adamda yoxdur. Demək o ki, mobil telefon yox idi. Və belə böyük mobil telefonlar vardı, yazıcadır, o da baxır kim deyildir. Onun üçün də çətin məsələdir, mümkün deyil. Amma həm də ali məclisi mənə görə yığmazlar. Məni çıxartmaq üçünsə Xalq Cəbhəsindən, əvvəl o dayaq dəstəsində, harada mən qeydiyyatdayım, Nəsim rayonunda, orada yığıncaq olmalı. Bunun özün proseduru var da, bu belə olan bir şeydir. O da dedi ki, qardaş, olsa sabah səndən bir görüşək. Mən çox doğrudan kəskin danışmışdım. Mənim ağlıma gəlməzdi ki, mən Siyavuş Novruzovla, yəni o partiyanın üzvü kimi belə siyasi debatda, mən orada qəhrəman kimi qayıtmalıydım. Çünki doğrudan da çox siyasi belə üstünlüyü vardır. Əgər dediyiniz kimi də debatı da udmuşsunuzsa, daha böyük bir reputasiya, daha böyük bir canfəşanlıqla qarşılamalıydınız. Təbii, təbii ilə qarşılamalıydıq. Axşam evə mən gəldim, o dostumuzla ayrılandan sonra evə gəldim və ev telefonuna zəng gəldi ki, sabah Ali Məclisdir. Mən dedim, ola bilməz, özündə indi gülürəm, o vaxtda gülürdüm, amma dedim, bu ola bilməz, bu adam mənə xəbərdarlığı deyir, yəni o orqanın yaxın xəbəri var belə şeylərdən. Amma bir günü bunlar Ali Məclisi yığamməzlər ki, növbədən kənar, yəni mənə görə yığırlar növbədən kənar Ali Məclisi. Dedim, ki, daha yaxşı da mən oranın nümayəndəsiyəm və gəldim o Ali Məclisə, gəldim, gördüm ki, hamı gəlib.
Çok operatif işləyiblər. Ali Məclis yığılıb, hamı gəlib, rəyasət heyətində də oturublar da. Mən orada oturmurdum heç vaxt. Baxmayaraq ki, rəyasət üzvü idi. Ümumiyyətlə mənim üçün o Sovet hökumətindən qalan o ənənə çox gülməli idi ki, bəziləri yuxarıda masanın atara qrafin filan süpürsüz belə. O qalanlar da aşağıda oturmalıdır. Mən orada aşağıda da hamı ilə bir yerdə oturdum çox. Amma orada oturanlar var idi da. İndi bax deputatlar Qudrət Həsənquliyev və sairə və sairə bir neçə adam var. Əli Məmməd Nuriyev, var da bir neçəsin adam var, adamlar. Mən bəlkə beynimi kalan adam var, sıxsam, hamısı oradadırlar, Milli Məclisdədirlər. O təfəkkürdə kalan adam. Hamısı orada oturanlar, hamısı indi Məclisdədirlər, mən istəyirəm, o rəyasət heyətində. Dedim, ola bilməz bunlar mənə görə. Deyə, ağa nəsə üst-üstə düşündə təsadüfdür belə. Gördüm, Nəsimi rayonu, bizim Nəsimi rayonun sədri vardı da. Gördüm, o məndən üç adam o tərəfə oturdu. Mən bilirəm, adı da Ağa Paşa idi. Ağa Paşa, orada niyə gəlib oturmuşsan? Gördüm ki, belə üzüldü. Deyirəm, yox, bu deyəsən, o qaqaş... Sipariş də olmadı, məsələn. Qardaş deyəndi, belə və hamısı da orada oturmuşdular. İndiki bu Əli Kərimli filan hamısı orada idilər, əyləşmişdilər. Bəy də orada idi, Əfəzəlçi Bəy də orada idi. Və elə birinci tribunaya çıxan adam Qudrət Həsənquliyev oldu, məruzə başladı Kamran Həsənlidən danışmaq. Bütün çıxan-çıxan məndən danışır, başa düşürsünüz belə. Və mənim də, sən demə, dünənki, mən dedim, yəni dünənki çıxışımı burada qeyd eləyəcəklər, orada deyilən təqiqətləri, bizim siyasi qalibiyyətimiz idi o debatda da. Hamısı çıxıb uzmuşlar, o Siyavuş Novruzu, ondan əvvəl hamısı. Bir-bir çıxmışlar, hamısı Siyavuş Novruzun energetik vaxtı idi, belə şey vaxtı idi. Udmaq da düşmədi. Udmaq da düşmədi. Bunlar başladır mənim əleyhimi və mənim də günahım nə idi? Aşırı milliyyətçilik. Yəni, parti içində mən aşırı milliyyətçilik təbliğat aparıram. Milliyyətçi partiyadır. Aşırı milliyyətçilik, yəni təbliğat aparıram. Mənim üçün gülməli idi. Bilirsiniz, o vaxtı belə qorxulu yuxu kimi mənə gəlirdi ki, bunlara kim iynə vurdu? Səliyə Əbülfəz Yəcibəyin xarici siyasi görüşlərində də biz milliyyətçiliyi görürük. Milliyyətçi partiyadır. Biz hamımız milliyyətçilik, biz özü Türk milliyyətçiliyi, faşizm deyil bir şeydir, Türk milliyyətçiliyi demokrasiyidir, Atatürkdən gələn bir şeydir, Atatürk milliyyətçiliyidir filandır. Amma bu partiyada o suçla, yəni o günahla və yaxud da o təbliğatı tənqid eləmək mümkün deyil əslində. Yəni orada oturan milliyyətçilər ayağa qalxmadılar ki, yaxşı eləyir filan. Yox, gördüm, hamı qalxmadılar. Yox, sakit oturur, deyilmə, Ağa Paşa 3-4 kürsü məndən o dərəcə. Müzakirə ehtiyacı yoxmuş da, qərar əvvəlcədən qəbul olunmuşdu. Yığışmışdılar, əvvəlcədən qərar qəbul olunmuşdu və danışdılar. Mənə söz vermədilər. Mən təkcə televiziyada bunu yaşamamışam ki, mən konservatoriyada da, bəlkə də uşaq bağçasında da belə, mənə qarşı belə şeylər. Danışdılar hamısı və axırda səs verdilər, yekdilliklə məni xalçəbəsindən çıxartdılar. Yekdillik? Bəli, yekdillikdən çıxartdılar, aşırı milliyyətçilik. Yəni, dünənki verişə görə də əslində, amma... Bəhanə eləyirlər yəni. Ya da başqa, amma bəhanə tapa bilməyiblər. Mən şeyəm də qatı milliyyətçiyəmmiş, başa düşürsünüz. Bunlar hamısı... Hansısa kənddə, hansısa bölgədə yaşayıblar orada. Demokrat olublar, kosmopolit olublar sən demə. Bunlar Roman Diogenindən tutmuş, qədim Diogenə kimi hamısını tanıyırlar. Hər şey gözəl bir Nietzsche-dən tutmuş Kafka-ya kimi, bunlar abstrakt düşüncəyə maliklər. Amma mən milliyyətçiyəm sən demə. Bunlar ona görə bu işi belə... Yaramış qoydular, siz də azadır. Və mən də baxdım, da Əbfəz Əlçibəyə baxdım. Az qədə deyilə, bu nədir? Biraz belə, indi mən xalq dilinə danışıram, amma belə məqamda da xalq dilinə danışmaq lazımdır. Həmin vaxtdan sonra emosional bir reaksiya edirsiniz. O da durdu, rəyasət heyətində oturanlara baxdı, mən yadımdadır, döndü Əli Kərimliyə tərəf, dedi ki, sən dekoldan öyrən, sən... Bir neçə ad çəkdi məncə. Təkcə Amerikada, Lincoln-dan öyrən filan, kimdən nə öyrənirsən belə. O düşdü şeydə tribundan getdi. Getdi, hamı da getdi, mən də qaldım tək. Ondan sonra həmin o dostuzla... Mən çıxanda o artıq mənə gözləyirdi, sahil bağın yanında. Adam nə tər gözləyirmiş, onu tutur. Gülə-gülə gözləyirdi. Yeri gəmişəm, mən Əbfəz Elçibəyə müşaviri ondan sonra təyin olunmuşam. Bəzən elə bilirlər ki, mən o prezident vaxtı müşaviri olmuşam. Xeyr, həmən o iclasdan sonra, yəni onların çıxartdığı qərarın əksinə Əbfəz Elçibəyə mənə öz müşaviri təyin elədi. Öz üzrə danışılmışdı ki, mədəni işlər, mən konservatoriyaya bitirmişəm deyəni, mədəni işlər üzrə müşavir təyin eləsin. Bax, indi onun köməkçisi vardı, Oktay, indi də sağdı da, Allah can sağlığı versin.
Hemen o Oktay Allah şah dedi. Ama biz girdi içeri. Ne için Fezleşme'de Gumilyov hakkında bizim danışıklarımız başladı. Pasyonarlık konsepsiyası barisinde gitti. Akamatik fazladan çıktık. Abskuratif fazlası gibi geldi. Ben oradan söhbetimiz çıktı. Ne için Gumilyov'dan? O da Gumilyov'u yaxşı bilirdi. Ve o medeni müşaviri əvəzində məni milletler arası münasibet üzere müşavir tənlədi. Hatta orada etiraz da vardı. Böyle Oktay yani gəndirəm Allah şah dedi. Deyə bilər. Etrafındakı adamların kübbə yaxın mədəniyyət üzere dedi. Yo, siz bilməzsiniz o. Milletler arası münasibet üzere daha yaxşıdır, o, bu işleri daha yaxşı bilir. Qatı milliyetçiydi. Yani o, qatı milliyetçiyim değil mi? Ona göre de o müşavir ondan sonra təyin olmuşam ben. Yani ben artık televiziyaya gelende müşavir təyin olmuşam. Televiziyaya necə geldim, çıxdım gördüm hemen o kardeş, o xüsusi orqan kardeşi Diyanım orada, bu kardeş. Ama ne oldu dedim, olunca çıxattılar beni, şey, xorzumu verdiler koltuğuma ve şey de, bu da partiyanın mənim de bunu təhvil verməliyəm də kitabçası filan. Ondan sonra sizin televiziya həyatınız başladı. Ondan sonra elə oldu, qardaş dedi ki, sən yaxşı proyektlərin var, sən düz tənqidi çıxışların var filan var, amma sənə müəyyən adamın hörməti var və axşam da baxılıb və bu fikirlər Turançısan, Türkçüsən, Turançılığın özünün təbliğata ehtiyacı var filan var, amma yəni ki, belə siyasi verilişdə yoxsan... Siyasətdən yavaş yavaş... Mənim də doğrudan da o dövrdə televiziya proyektlərim vardı, ASTV-yə təqdim eləmişdim. Qulu Məhərrəmli, Allah ona can sağlığı versin, aparım ona təqdim eləmişdim. O, həmən o qardaşımızın da, hansı xüsusi orqandan, televiziyanın kuratörü deyənə xəbəri vardı proyektlərdən, mənim proyektlərimdən. Onun üçün də dedi ki, televiziyada veriliş açıb bilərsən, dedim, hansı kanalda, nə proyekt idi, Space TV-də. Keçən proqramımızda üz qızardıcı, utanc verici hallar yaşadıq. Sifte oradan oldu. Sifte oradan oldu, Space TV-də. O vaxt Space TV-də direktor Eldar Namazov idi. O da müşavir idi, amma Heydər Əliyevin müşaviri idi. O da prezidentin müşaviri idi. Köməkçisi idi. Programın adı necə idi? Yox, adı yox idi hələ. Mən ancaq gələndə hələ heç nə yox idi. Heç bilmirdim nə proqram aparacağım. Sadəcə dedi ki, gedəcəm. Mənim 3-4 dənə proyektim vardı. O vaxtı Kolizey adlı proyektim vardı, Global adlı proyektim vardı. Bunlar show proqramları adamısı. Gəldim, Eldar Ramazovla görüşdüm. Sonra Sebil Əliyev ilə görüşdüm. Bizim görüşümüz oldu və ilk proqram təqdim elədim Musiqli Meydan. O vaxt icraçı direktor Rüstəm idi. Orada, o da mənim yaxın dostu, o da konservatoriyanı bitirib, Space-in icraçı direktoru idi. Həmən Rüstəm qardaşımıza təqdim elədim, Eldar Namazov və orada o vaxt Siyavuş Kərimi işləyirdi, Mehriban Ələkbərzadə, onlar bir şey vardı. Müəyyən bir kütlə var. Müəyyən bir intellektual bir zümrə var idi. O, Eldar Namazov dedi ki, bir verilişi çəkin, əgər veriliş xoşumuza gəlsə, yəni biz bu verilişi vaxtını deyəcəyik sizə. Birinci gün, ikinci gün ola bilər, hər bir prime time-da olmasın. Saat 3-də, 4-də hansısa bir vaxtı şey eləyərik. Mən də verilişi çəkdim. İlk musiqli meydan Səməd Səmədovla Yeri Cənnətli olsun Arzu Ruzayev arasında. Bir musiqli meydan çəkdim, gəldim, təqdim elədim. Nəinki ara günü, onu şənbə günü saat 10-a saldılar, prime time-a saldılar, ən yaxşı vaxtı saldılar. Dedilər həftədə bir dəfə, mən dedim, yox, ayda iki dəfə olsun, çünki mən axşam işlərim olur, bəzi musiqiçiydim o vaxtı. Ayda iki dəfə, sonra bir o veriliş çıxandan sonra, musiqli meydan çıxandan sonra Sevil Aliyeva və Eldar Navazov mənə dəvət elədilər və dedilər ki, canlı efir açılacaq sizin üçün. İctimai, siyasi, ictimai, yəni bir daha çox mövzu olan bir veriliş olsun. Dedim, bəs soruşdum ki... Tokşova kimi. O ilk canlı Tokşova dedi, yeri gəlmiş Azərbaycanda. Azərbaycanda ilk. İlk canlı. Balaca bir studiya idi. O vaxt Space-in binası indiki sahil İçərişəhər metrosu ilə. Bax, Sovetdə. İçərişəhər metrosu ilə binada yerləşirdi. Balaca studiya, yəni sizin studiyanın 3-də 1-i boyda belə bir yeri idi. Yəni orada gəldim gördüm dekorasiya 3-4 belə şeyə şam ağacına oxşayan bir belə taxtadan bir şey düzəlmişdi. Dedim, amma başlanğıc üçün dedim, amma canlı yayım. Yani. Canlı yayım, sizin saat, özüm adını verdim, özüm... Dedi ki, xaişim oldu, o vaxtı ki, mən turançılığı təbliğ eləyəcəm, bir də gələn qonaqlarımıza bəy deyə müraciət eləyəcəm. O vaxtı bəy qadağan olmuşdu müraciəti və yazdığım şeydə də, müraciətdə də ondan ibarət idi ki, bu bəy bir partiyaya mənsub olan, həmən sıralarından xaric eləyən partiyanın mənsubu olan bir müraciət növüdür. Bu, dədə-babamızın Orhan Yenisey kitabələrindən bir-birimizə bəy deyə müraciət eləmişik. Bəy ki, bir şey var. Toyda da bəy var yəni. Bəy də, senior var İspanyada, bilmirəm, cürbəcür ölkədə. Mister var, niyə olmasın? Amısı var, bizdə də bəy deyə müraciəti var. İcazə verdilər mənə, yeri gəlmişin o vaxt o qadağan idi.
Qadağan da olmur, rəsmi qadağan deyildi, amma bir söz necə, o söz bəylər, bəylər filan, yəni verişlərdə... Yazılmamış qanun ki. Hə, verişlərdə məllim deyə müraciət edirlər, məllim, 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 məllim. Yəni, bəy təzdən qaytardıq onu, mən sizə deyim. Yer gəlmiş, amma aynəsində var idi. Aynəsində var idi, adam gələ, nə var onu söyləsə, aynəsində o ənənə qalmışdı. Amma bu televizyonlarda yox idi, mən onu təzdən ricamı nəzərə aldılar, sizin saat və o proqram partladı. Yəni, musiqi meydan onsuz populyarlaşmışdı, amma sizin saat başladı. Yani, burada bu... qeyd olunub, həmçinin aynı televiziyasında da bir çox maraqlı layihələrin parçası olub. Toylar Kralı Bağlama, Şəmbək Kamran Həsənli ilə Günəbaxan Bazar Səhəri verilişlərində. Və aynısı bir neçə. Amma aynısı sonra dəvətlədi məni. Mən Space-dən... Mənim bir reytingi... Bir sinəcə olduq, mən gəlirəm indi yavaşlar. Onun üçün deyim, uzaqdan başlayacağım. Space-də rəhmətlik Neydar Əliyevin ölümü 2003-2003-cü ilə, 2004-cü ilə qədər inersi ilə də proqram olduqca uğurla gelirdi. Yəni, heç bir məndən nə soruşan vardı ki, nədən danışacaqsınız, nə danışdınız, niyə danışdınız və kimi dəvətlədiniz və mən də o azadlıq olduğuna görə, konservatoriya bitirdiyimə görə yeni-yeni adamlar çağırırdım, onlar ulduza çevrilirdilər. İstəyirsiniz orada Hüseyin Dəri olsun, istəyirsiniz Orxan Qarmon ifası, Tünzaləb, Məm Abbas, Qismət. Görürdüm ki, bunlar mənim yox, açıq töy azadlıq var idi. Həm musiqi cəhətdən, həm də ki, mən deyirəm Turan bütün gün, ey Turan evladları filan o vaxtı. Mənim də başa düşürəm ki, çox adam xoşuna gəlmirdi o. Hətta nəyə ki, xoşuna gəlmirdi, əsəbləşirlərmiş sən demə. Böyük vəzifədə oturan məmurlar, hazır ki, indi işdən çıxarılıblar. Və 2003-2004-də inersi ilə getdi, sonra Space-də dəyişiklik baş verdi. Etibar Babayev idi artıq o vaxtı, onu çıxartdılar. Yerinə Vaqif Mustafayev təyinlədir və salam. Ondan sonra bizim bəlalarımız başlandı. Yavaş-yavaş. Hə, adamın televiziyadan xəbəri yox, televiziyonçılıqdan xəbəri yox, reyting nə olur, onu bilməz, intellektual. Ümumiyyətlə, gələn kimi birinci məndən, ən yaxşı proqramı bizi idi, ən reytingli proqramı bizim proqramı buradan başladı. Yəni, birinci onu vurmağa başladı ki, dekorasiyanı ləğv elə, get restorana çəkdir, amma ki, cəmat restorandan dekorasiya gəlmişik biz. Təzdən dekorasiyadan restorana niyə qədər? Bu proqram tutub. Sizin saat, axşam cəmaat yığışır baxmağa, qapının ağzında bir, haradasa 2000 adam gəlir, onu dala qaytarsın içəri girmək üçün. Artıq biləyəm ki, polis orada bizim proqramımıza gələn tamaşaçılara bilet satır. Mənim xəbərim var. Amma ev yoxdur, 5-10 manat qazanır da, mənim proqramıma gəlib 20 manat verib girmək istəyirlərsə, mənim nə vermək istəyirlərsə, bu mənim uğurum. Heç olmasa faizim verər də. Mənim ona ehtiyacım yox idi, amma bilirdim, eşidirdim, həm də gəlib olan sübut eləmək mümkündür. Orada, nəysə, axırı da belə bunlar başa sağlam, deyir, o qayıt ki, Kamran, və понимаете, televiziya не должна быть популярной. Deyəm, что вы говорите? А какой должна быть? Элитарный. Ха-ха, deyirəm, sən nə danışır, sən nə kişi? Elit Azərbaycanda kimdir? Elitar televiziya olmur, televiziya populyar olmalıdır. O qayıtdı ki, sonra bir çox, mən bu yeri yəmişəm, bunu bir çox televiziya rəhbərlərindən eşitmişəm. Onun üçün də televiziyamız o gündədir. Televiziya rəhbərlərimiz o Vaqif Mustafayev səviyyəsindədirlər deyənə. Mən Vaqif Mustafayevin rejissor kimi səviyyəsindən danışmıram, amma rejissor kimi onun səviyyəsi çox yüksəkdir. Bəs nəcə bu televiziyadakı problemlər var? Məsələn, deyirsiniz ki, Vaqif Mustafayev kimi insanlar televiziya işini bilmirdilər, məsələn də qeyri-peşkarlıq var idi, bələd deyil idilər və bu nabələd adamların əlində televiziya istədiyimiz keyfiyyətdə qalmadı, düzdür mü? Nəcə bir televiziya rəhbəri olmaq haqda düşünməliyiz? Məsələn, bəlkə bir televiziya aça bilərdiniz ki, onun rəhbəri olardınız, digərlərinə dövrələr üçün yardım. Zərbat televiziya yoxsa... Yox, yəni bilirsiniz, məsələn, Vaqif Mustafayev ilə müqayisə edək də, məsələn, Kamran Həsənli televiziya rəhbəri ola bilməzdi. Gəlin o sual cavab verici, gəl bu fikrimi axsana. Olsa yavaş var, sonra kimi çatdırırım, mən gəlirik ona. Vaqif Mustafayevlə eşitdiyim o sözü bütün televiziya rəhbərlə çoxundan eşitmişəm ki, ulduz televiziyanın aparıcısı olmamalıdır. Onun, mənim teleulduz olmam, onu narahat edirdi, başa düşürsünüz. Bu təkcə o deyir, o televiziya rəhbərlərlə vardı. Bu, mən bunu ATV-də də eşitmişəm, çox başqa kanallarda eşitmişəm. O deyir ki, kanalın özü ulduz olmalıdır. Deyir, amma ki, sən nə danışırsan, bütün dünya kanallarında o hər kanalın özünün ulduzu var. Və o adıdır, o sifətidir o kanalın. Neysə, bir-birimizlə mübahisə oldu. Belə bir oldu ki, orada mən verişi bağlamalı oldum. Hətta o bir məqam təşkil elədi, Sevil xanımdan mənim telefon danışığımı yaratdı və Sevil xanım mənə dedi ki, bəs Vaqif mənim təzə gəlib, ona yardımcı olun və ona kömək eləyin və filan. Mən də dedim, baş üstə, kanalın
inkişafı için dedim baş üstü. Ama o haberi yok idi ki bundan yola gelme mümkün değil. Çünkü ben telefonu kapatan kimi... Yardım edin, yardım edin, layihini ləğv eləmək tamam var. O imkan vermir, başa düşürsünüz, o koymur. İşlemeye imkan vermir. Her verişten sonra çağırır, adam əsəbi ne oluyor? Ben de biz uşağlıdan əsəb adamam. Əsəbi deyiləm, yani ters söz, haksız danışam da. Əskeride de elə olmuşam, məktəbde de elə olmuşam. Emosional adamam. Ona göre de benden yüksek tonda bazı sözler çıxırdı deyən. Ama sen de dedim, buradan çıxdıq. Buradan, oradan çıxıb getdik ATV'ye. ATV'de Xocalı barəsində bir program oldu benim. Orada ermənilərə karşı çok keskin danıştım deyənə. Orada deyənə. O TV'de de mən sizə deyim ki, hemen o verilişdə Qulu Məhərrəmli de qonaq idi ve diğer deputat, hamısı deputatlar idi. Qonaqlar, hamı deputatlar idi. Ve o programın səsi gün beni ATV'den de çıxartdılar. O vaxt ermənilərə karşı. Yavaş yavaş elə bir 2007-2008 cevabı alır. Gəlir, oraya gəlir. Ondan sonra INS'e geldim. Ha, ATV'den mən çıxardılandan sonra INS'de 2-3 yıl işsiz kaldım. Heç kim ne zəng elədi, ne soruşdu, haradasan, ne sən filan. 2-3 yıl işsiz kaldı. Şükür tanrıya ki bizim popülarlığımız enmədi. O 2-3 yıl ərzində. Və ondan sonra INS'e mənə dəvət elədilər. Və o dediyiniz programlar INS'de olub. Gəlirəm indi sualın lafı yekununa. Az qalır, bir şey qalır. Ondan sonra da, yox, bunlar demək lazımdır ki, tamaşaçılarımız, tamaşaçılarımız bəzi şeyləri anlasınlar. Və ondan sonra son proqramı Space'de olub, onda başladıq. Çox böyük reytingi, olduqca böyük reytingi vardı, 22'ye yaxın sponsor əmələ gəlir. Həmən sizin sadı bərpa eləmişdik də. Bərpa eləmişdik, ondan sonra onu da Vaqif Mustafa Evgeniyyət yani mənlə yaxınlaşmışdı. Dahil eləməyəcəm, daha biz səndən dostluq, daha biz qardaşıq filan. O tərəfdə mən də bir yerdə işləməliyəm də, mən televizyonçuyam da. Onu da bağladılar, o proqramı. Dedilər, mənə zəng eləyirlər. Mən kim zəng eləyirmiş ona, başa düşmürəm ki. Pambıqla gəsməyə oxşuyor. Yeri gəlmişə proqram açılandan bir həftə sonra Aqil Abbas mənə zəng eləmişdi, millət vəkili Aqil Abbas. Dedi ki, Kamran, qəşəng proqram açmışsan, amma çox yaxşıdır, onun üçün bağlayacaqlar. Qəşəng ifadədir, çox yaxşıdır, ona görə bağlayacaqlar. Aqil Abbas dedi mənə, dedim... Tanışdıya bu tamaşaçılar bilər onunsa, nəyisə çox yaxşıdırsa. Onu bağlamaq. Ondan sonra yəni, ya xarab olur, ya da bağlayırlar, dəmirlər. Elə Aqil Abbas deyən kimi də oldu. Bağladılar və o zamandan bu zamana bütün o televiziya kanalları mənə qarşı koalisiya düzəldiblər. Heç vaxt mənə heç yana bıraxmırlar. Mediada artıq koalisiya. Əgər hətta konsert aparıramsa, nəyisə aparıramsa, orada məni baltalayıb kəsməklə, mən elə bilir ki, Hitlerin əmisi oğluyam. Yəni, bütün bu kanallarda olan o səviyyəsiz babaların nərə getməsi, nə bilim, nənələrin nərə getməsi filan, ben o tənqid... Kamran Həsənlik, bizi bağmanı bağa bıraxmırlar da, bir sözlə. Siz o bağmanı bağa bıraxmadıqlarına görə, bağmanıdır mi? Bağbanı bıraxmadıqlarına görə yeni bir bağ saldınız. YouTube. Hə, yox, mən YouTube'da, evet, indi bizim sualınıza cavab verim, ikinci sualınıza cavab verim ki, deyirsiniz, niyə televiziyonu? Niyə o zaman? Mən televiziya kanalı aça bilərəm, qardaşım, siz nə danışırsınız? Mən televiziya kanalı aça bilmərəm, axı. Televiziya kanalı açmaq, Azərbaycanda cəmi 7-8 televiziya kanalı var. O da azalır, hələ artmır. Ama bu dəqiqə çox rahatdır. Ya, hamı yani yerindən duran. Neyse, mən görmürəm bu tez açılan televiziya kanalı. Format oxşuyur deyə, hamısında alınır. Kimdə alınır? Misal üçün, yəni... lider bağlanıb, yeni kanal hansı odur açılan? Yox, liderdən əlavə, məsələn, ARB kanalı sonradan yaradıldı. Yox, sonra diyor, neçə il bundan əvvəl yani, olur. Yenə de köhnələrdən sayılmır. Yani, özellikle Space kadar köhnə deyil. Bilirəm, ama yenə de üst üste gəlsəm, yanımızdaki Gürcüstanda 50'dən çox kanal var. Aydın məsələdir. Gürcüstan, Azərbaycanda 2 dəfə balacaq. Bu regionda ən az yani, kanala sahib ölkələrdir. Bizdə de, yani, onun üçün de mən kanal aça bilməzdim, onu demək istəyirəm. Bu bir. İkincisi de kanal rəhbəri de təyin olunmaq. Kanal rəhbəri niyə olmadınız deyirsiniz? Mən özüm gedib kanalın qapını açıb deyə bilmərəm ki, təyin olmaz. Rasim çıx bayra mən burada oturacağam. Düzdür? Baxın, bax Space telekanalından gəlin danışaq. Deyirsiz niyə? Vaqif Mustafayev getdi, doğru mu? Bəli, bəli. Etibar Babayev Eldar Namazovdan sonra idi. Bu iki uğurlu Space rəhbərləridir də. Görün, indi mən Space-də neçə illər işləmişəm. Space-in adı, Space-in uğuru adımızla bağlıdır da, düzdür? Təbii ki, məntiq var da, nə olmalıdır, kim olmalıdır, doğru mu? Yani ondan sonra bir kadın geldi, adı yadımdan çıxıb. Qətiyyən heç vaxt televizyada olmayıb. Heç vaxt televizyada olmayıb. Yani televizyada özü də başını tutdu qaçdı. Yani Etibar Babayevdən sonra. 2 ay işlədi, gördü ki, bu başqa... Başını tutdu qaçdı. Ondan sonra gətirdilər Vaqif Mustafayev o televizyanı o hala saldı. Yani sizi görmürdülər də ki, Kamran oldu. Qəti, bir şey sözsüz, belə mümkünsüz şeydir. Kamran yoxdur. Ama siz layiq bilirdiniz özü ki, yani bunlar niyə seçilir? Mənim işim ondan ibarətdir. Yeah. Mənim işim televiziyada uğur qazanmaqdan ibarətdir. Və bu dəqiqə təyinat alsanız, olarsız, qəbul eləyərsiniz. Böyük məmnuniyyətlidir. Bu mənim... Bilərsən, Space televiziyasının rəhbəri kimi... İşim ondan ibarətdir, işim. Mən onun hər adam bir şeyin peşəkarıdır da. Yeah. Yəni, nə baş verdi?
Vaqif Mustafayev geldi, bizim programı bağlamak öz yerinde, tekçe bizim programda yok, orada Çardak kimi uğurlu program var idi, Brilliant Hanım'ın əla programı var idi, hemen bu şəhərdə orada idi, televiziya programı kimi, televiziya programı kimi orada idi, çok büyük uğuru var, space çok yüksəkli idi, Çağır orada idi, yazıcı bəli, onlar hamısı uğurlu programlarıydı. Əməli başlı baxılırdı. Vaqif Mustafayev getirdi, o axırıncı, özüm ekran elimizdadır əmin, axırıncı o görür yazıcı da, o bayağı programları getirdi, çıxartdı, sonra Vaqif Mustafayev çıxartdılar. Düzü. Özellikle benim danışığımdan sonra çıxartdılar. Dediler ki, biz qulaqsıq, jurnalistler onu tənqid, jurnalistler kim tənqid? Bir de mən tənqidləmişdim. Murad Arif'in verişini tənqid. Murad Arif. Onun verişini tənqidləmişdim. O çok belki rezonans kazanmıştı. Çıxartdılar, yerine yine bir kadın təyin elədilər. O da heç vaxt televiziyada olmayıb. Neyin ki, heç bir program aparmayıb. Adam var program aparıb, vurusu olub, heç kim yadında deyil. Ümumiyyətlə, televiziyada bir saat işləməyib. Başqa yerdə işləyib və ondan müsahibə alanda ki, siz necə ora gəlirsiniz? O da deyir ki, bu doğrudan mənim üçün də bir laboratoriyadır və doğrudan mənim üçün də maraqlıdır, yeni işdir. Adam özü müsahibə verir, deyir mənim üçün yeni işdir. Ama bu televiziyanın terminlərinə xəbərin yoxdur. Sən necə orada oturub televiziyonçulara iclasda nəsə öyrədəcəksən? O da bir aydan sonra başını tutdu, qaçdı. Hamısı bir aydan sonra tutdu, qaçdı. Ondan sonra təyin elədilər, Müşfiq adlı qardaşımız var. Müşfiq adlı qardaşımız var. Heç vaxt televiziyada işləməyib. Heç vaxt televiziya proqramı aparmayıb. Prodüseri idi. Heç vaxt. Son zamanlar kino studiyada direktor işləyirdi. O kino studiyanın bir binası var. Bütöy, dağlı bütöy. İçeri girsən şeydi də, elə bilirsiniz ki, o qorxulu filmlər çəkilirdi. Həm kino studiyanın prodüseri idi. Hə, şeydi. Orada? Bir dənə onun kabineti orada şey təmirliydi. O dağılmış idi. Onun da anlayışı yox idi yani. Heç vaxt işləməyib bu adam, televiziyadan xəbəri yoxdur. Gəldi, Space daha da. Bilməm, elə necə var, elə də qaldı, gəlin elə danışaq. Sonra Müşfiq çıxarıldı və yerinə Vado Karovin təyin olundu. Bəli, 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 yekun. Bəli, Vado Karovin təyin olundu və bu təyinatların heç birində nə Space-ə, nə digərlərində Kamran Əsəndin haqqı. Vado haqqında da belə düşünürsünüz də yəni? Valla, bilirsiniz, düşünmək, mən... Yəni, o da heç aidiyyəti olmayan bir insandır. Bilirsiniz necədir, televiziya rəhbəri olmaq üçün sənin özün yani yaxşı oğlan olman, sonra yox, ATV-də işləyir də, televiziyada işləyib o. İşləyib o. Olması təsəlli var yani. Yox, təsəvvürü var, təbii ki, televiziyanın təsəvvürü var. Amma televiziya rəhbəri olub, televiziya kanalını qaldırmaq üçün və uğurlu bir televiziyana, Ernst kimi və digər kimi, düz Rusiyada indi o da, Putin'in siyasət nəticəsində televiziyası məhv olub, amma orada çox peşəkar insanlar var, televiziyanı bilən insanlar var. Sən özünün televiziyada hökmən uğurun olmalıdır. Özünün uğurun olmalıdır ki, sən bilməlisən ki, burada uğur necə qazanılır ki, digərlərində də o bilirsiniz əskərlikdə serjantdır, Dilikakya. O çıxıb bir 16 dəfə özünü darta bilməlidir ki, turnikdə, düzdür, obrusunu öyrədə bilsin də. Ya da darta bilmirsə özünü, iki cür yönetmə üsulu var. Mən bayaq dedim serjant üsülü. Yəni özün bacarmalısan, onu göstərməlisən. Ya da ki, bacarmırsansa... ya da sən ən yaxşı peşəkarları yığmalısan, o general üsuludur. Özün gəlir artıq general olmalısan orada. Peşəkarları yığmalısan və o peşəkarları amma səndən qorxma ki, onlar səndən ağıllıdırlar. Qorxma ki, onlar səndən daha bacarıqlıdırlar, daha populyardırlar. Onda sən bir televiziya yarada bilərsən. Bunlar dediklərim heç biri indiki televiziya rəhbərlərində yoxdur. Vaqif Mustafayevin o buraxdığı səhvlər barədə deyirsiniz. Həm o səhvləri sizə gəlsəz, olsun, bilərəkdən olsun, necəsə, yəni vurduğu zərbə deyək də, sizin təbirinizlə. Yəni, Space-ə yaşatdığı o travmaları siz gəlib kompensasiya elə bilərsiniz, yəni, bütün o dəyən zərbələri. Space televiziyasının, ümumiyyətlə, Azərbaycandakı kanallarının yenidən bərpa olunması üçün olan indiki konsept deyək, o konsept deyil. O yerindən dibindən silinməlidir, çünki onun bir növrəsi əyridir. Bir dənə normalı yoxdur sizə görə. Mənə görə yox, Azərbaycan televiziyası çox pis haldadır, olduqca. İctimai kanalı istisna edir insanlarımız, oradakı dekorasiyaya görə, oradakı heç olmasa nənələr ərə getmir də, boşa düşürsünüz. Oradakı olan hansısa bir... Amma heç kim deyə bilməz ki, mən axşam ictimai kanaldakı olan verilişə qaçıram, ictimai kanaldakı olan hansısa aparıcının belə... Bizim fanat ordumuz vardı. Deyək, təkcə bizim yox, müğənnilərin, hər müğənnilə öz fanat ordusu yaranmışdı. Hüseyin Dəryan bir ordusu vardı, Zülfə Xanbabayevin bir ordusu vardı, Ayun Kazımovanın bir ordusu vardı, Eyyub Yabularam serviz eləmişdi. Azərbaycanda rapi də qaldıran televiziya idi, pop musiqisini də qaldıran televiziya idi, milliyyətçiliyi də qaldıran televiziya idi. Meyxanada elə yeri gələndə televiziya var. Bəli, bəli, meyxanada. İstənilən janrı Azərbaycanda yüksəkliyə qaldıran televiziya. Televiziya bir
Azerbaycan medeniyetinde sevilen bir hansısa istehsal üsuluna çevrilmişti, istehsal. Ama geçen de mesela Rasim Balayev demişti ki Azerbaycan ailelerine, Azerbaycan'daki aile modeline her şeyden çok zarbe vuran bir nömrəli, belə deyə, lorucasın düşmən Azerbaycan'da televiziya vardı. Televiziya vardı ve internet resursları. Bugünkü günden danışır yoksa dinleyici? İndiki dövrden danışır. İndiki dövrde İndiki dövrde ben razıyam da. İndiki bir televiziya. Belə deyil. İndiki televiziya Azerbaycan'da milli düşüncemize ve milli statusumuza zerbe vuran bir silah. Hem milli mövqeyimize zerbe vurduğu deyilir. Hem meneviyatımıza zerbe vurur. Hem bizim, bilirsiniz, Azerbaycan milleti dediğimiz bu söz sintezdir. Yani, Azerbaycan milleti. Marjinal söz değil yani. Sintez, yani bu... Yani böyle bir söz yazılmıştı bir defa, geçen bir sözü. Gürcistan milleti olabilmez ki. Niye göre diye Rusya dili yoktu ama Azerbaycan dili var. Cüsefte, biz ben bir Şahin'le bir programımız olmuştu aynısı. Orada Nizami Cəfərov da vardı, Azerbaycan televiziya dili. Bence deysem var, YouTube'da var onun veriliş. Orada bu şeyler hakkında danışmıştık. Arası bir, olabilsin ki 7-8 ilin programıdır, belki de ben səhv edeyim, belki de biraz da çox. 7-8 ilin programı. Orada bu mesele, tabii ki Azerbaycan bir torpaqdır. Onun dili olabilmez. Amerika dili olabilmez, Irak dili olabilmez. Dil, milletin dili. İnsana mənsubdur, insana. Mesela Türk dili. Kim? Türk. O kim sualına cevap vermeli? Ərəb dili. Kim? Ərəb. İngiliz dili. Kim? İngiliz. Rus dili. Kim? Rus. Ama Azerbaycan dilinde Azerbaycan dili. Türk kim? Azerbaycan dili. Kim? Azerbaycan. Gülüncüdür bu. Azerbaycan torpağıdır. Bir danış görün, benimle görün, danışabilirsen. Mümkün. Bu mümkündür. Azerbaycan danışabilmez. Düz değil. Tabii. Ona göre de dilimiz, biz özümüze görün necə kalambur alınıbdır. Özümüze deyirik ki biz Türk dilli xalqıq. Ama yeri gelende... Ama dilimiz Türk dili diyor, Azerbaycan dili. Ya, bu kalan burada. Özü fikir verir, mesela Türkmenistan var burada, Kazakistan var. Sual verirsen mesela ne dili? Dili Kazak dili, Türkmen dili. Ama onlar... Sözün kökünde yine de Türklüğü var. Yani bak, adam milli kimliğini... Ben sana razı veriyorum, onlar formula tapıblar. Bak, Kazak dili. Ben sana diyorum da, adamlar da var. Kazak kimliği. Kazak. Ben... Kimliğe yönelir, onu demeyiz. Tabii, tabii, tabii. Var tabii. Ya. Razı oldum size. O nöqteyi nezirden diyorum ki, adamlar yine de milli kimliğe de dayanıp... Böyle, böyle. Azerbaycan ne diyorsan? Azer diyebilmezsen. Azeri diyebilmezsen. Ele millet yoktu ona göre. Bu maksimum İran'da yerleşen müeyyen bir Fars dilli tayfanın, etnik kimliğin bir nümayendisi olan insanlara ait şeydi. Yani dağlarda yaşıyorlar orada. Yani milli olarak da bizim hiç ortak kökümüz yoktu. Hiç olmasa mesela desek ki, Azerbaycan dili kim? Oğuz Türklerinin dili mesela için diyor. Hmm. Yine de haradasa əlaqələndirmək olar. Ama Azerbaycan dilinin... Niye diyor? Niye bunun adı Türk dili? Bu dilin adı Türk dilidir. Bunun adı belədir. Sonra da Turan'dan danışırıq. Ne bileyim, böyük Türk halkalarının birleşmeyi falan. İndi başlamış danışmak. O, ben sizin tamamen razıyam. Onlarda bir kimlik tapılıb. Ama bu bizim taksırımız da öyle. Bu Rusya'dan bize, bura gelen, export olunan bir düşüncemizi, meneviyatımızı məhv eləyəcək bir silahdır. Dede babadan. Ama bu televizyon, büyük televizyon onu devam edir. Ve ondan daha büyük uğurları var. Çok zərbə vururlar. Yani Rusya'dan bize elədiklerinden daha büyük. Çünkü Rusya ne kadar da bize zərbə vursa, bizim aile institutumuza. Çünkü millet kimi biz indi hələ son illerde başlamışıq formalaşmağa. Yeni yeni dirçelir yani. Formalaşmağa başlamışıq. Dirçelmeyi, hələ biraz başka şeydir. Formalaşmağa başlamışıq. Mən size deyim ki, bütün milletlerin de yaranma tarixi 19. əsrdir. 19. əsrdir ki, millet anlamı hiç olmayıb. Ama bizde daha gecdi. Çünkü prosesler müstəmləkə olmuşuq, işğal altında olmuşuq. Formalaşmağa başladığımız məqamda... 20-ci illerde inqilab adı altında yeniden... Ama bizi millet kimi saxlayan, bura kimi getirip tərk getirən bizim aile institutumuzdur. O bizim saxlayan sütunlardan biriydi. Sovet döneminde de 15 Respublikanın içinde bilirdiler ki, Azerbaycanlıdırsa onun aile namusu var. Burada hatta namus məcəllədə bir şey vardı. Statya var idi, namus. Yani ki burada adam öldürür, namusa göre adam öldürəndə Azerbaycan'da adama iş az verirdiler. Çünkü bu Azerbaycanlıdır. Bu, Sovet hükümeti de ona icazə vermişdi. Bugün bizim televiziyamızın apardığı o mənəviyyatsız əsas sütunumuz var. Bizi çevirib bura kimi getirən, dartı bura kimi getirə bilən toplum kimi, bir millet kimi o sütunu sındırırlar. O sındırmağı da bacarıblar. Bacarıblar. Çünkü günə 50-60 nəfər boşanırsa, məsələn. Əgər gəlib, əgər arvadından televiziyada hamıya şikayet edirsə ki, mənim arvadım belə filan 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 şeydir. Videosunu çekib, əgər hər yerdə yayırsa ki... O qutardı da onun Azərbaycanlı ola bilərmi? Ben sonunda çok alakası bir soru vereceğim. Şimdi Azerbaycan Aile İnstitutu'nun sütunlarının dağılmasına danışırıq. Ve geçen defa Türkiye Prezidenti Recep Tayyip Erdoğan bir çıxış elədi. Dedi ki, Azerbaycan'da her ailede 5 uşağın olması daha yaxşı olur. Bütün bu qeyd elədiyimiz mövzuların fonunda bu təklifi necə değerlendirmek olar? Ümumiyyətlə, Azerbaycan'da normal dolanmaq için
Neçə uşaq kifayət edir ya da bu uşaqları dolandırmaq mümkün ola bilər mi yani Azərbaycan yollarında? Rəcəb Erdoğan'ın bir dəfə bir hansı yığıncalı Türkiyədə 3 uşaq demişdi. Türkiyə ilə bağlı 3 uşaq. Ətrafda Rəcəb Tayyib Erdoğan kimisə ailəsinə deyə bilməz axı sən axşam elə ki sənin bir 5 dənə uşağın olsun, 4 dənə söhbət edir də. Yəni ki 3 uşaq deyəndə orada əl çalmışdılar. Belə var axı ətrafda bir şey deyirsə, çallar o adamın xoşuna gəlir. Liderin elə ki, bir dəfə dedim tutdu, başa düşürsünüz. Bir dəfə dediyim yəni. İndi 3 olmayıb 5 eləyək də, 2 dənə də artırıb üstünə. Deyib ki, əgər Türkiyədə 3 tutubsa, burada 5 tutar. Uşaq, bilirsiniz, nə üçün 18-ci, 17-ci əsrlərdə, 19-cu əsrlərdə, 20-ci əsrlərdə əvvəlinə kimi ailədə bir 7-8-9 uşaq olur? Yani. Onların minimum 7-8 nəfər olurdu. Varlı yaşamırdılar o vaxt. Ona görə yox ki, vardı öyrətlər. O əl ayaqda o adamlar lazım idi. Tarlada işləmək üçün, evdə, eşikdə işləmək üçün. Onların da bir əmək qabiliyyətinə faydası var. 2-3-ü də ölürdü onlar, bilirsiniz. Özə nə deyirlər? Uşaqlar 8 idi, 3-ü tələf oldu. Elə deyirlər, elə tələf oldu. Elə bir mal qarabı. Onların kim idi geyiminə, oxumağına, təhsilinə, başa düşürsünüz, bu fikir verən. Xərclər daha az idi yəni. Az idi və o düşünmürdü də. Sabir onsun yazırdı, oxutmuram, əl çəkin, oğul mənimdir, əgər eləməyin, dən kəsərdir. Oxutmaq istəmirdi onu. İndi elə deyil. İndi hər kəs istəyir ki, onun evladı həyatda bir yer tuta bilsin. Əgər ölkədə işsizlik varsa, təbii ki, orada uşaq doğum dayanacaq. Amma işləri götürək. Məsələn, işsizlikdən əlavə həm də işləyən insanlar var da, böyük bir kütlə. Rəsmi statistikaya götürsək, 5-6% civarıdır işsizlik. Rəsmi statistikada. İndi bir də şeyə baxaq, məsələn, işləyənlərə baxaq. Azərbaycanda işləyən insanların ümumi bir əmək haqqını nəzərə alaq, bunu götürək əlimizə. Bu maaşla rahat dolanmaq olarmı? Yox, əlbəttə. Nə qədər lazımdır ki, heç olmasa bir ortalama 2-3 nəfərlik ailə rahat dolansın? Bilirsiniz, baxara ailənin tələbatına, mən minimal əmək haqqı Azərbaycanda olmalıdır, mənim düşüncəmə görə 1000 heç olmasa, 1000 manat olmalıdır ki, bir evə 2 nəfərin 1000 manat gətirməsi, 2000 biraz da artıq gətirməsi, onu bir təhər dolanmasına, bir təhər. Bir təhər, yəni yaxşı da yox, bir təhər. Yox, bir təhər, yəni qaz pulunu istədiyi kimi kombi yandıra biləcək, istədiyi qədər əyərlərim gülü varsa onu sulaya biləcək, istədiyi qədər gündə bir dəfə çoxunuzu çimə biləcək, başa düşürsünüz. Mən demirəm, gedib istədiyi kostyumu alacaq, axşam, məsəl üçün, hansı yerə istəsə, hansı... Ən azından uşağının boğazından kəsməyəcək, dolandıra biləcək. Yəni ki, qazı yandıracaq, ışığı yandıracaq istədiyi qədər. Heç olmasa ildə bir dəfə, yayda, o yığdığı puldan gedib, heç olmasa İsmailiyyə gedə biləcək, demirəm, İspanya gedəcək. Gedə biləcək, amma gedəcək mi orada bilmiyorum. Hə, gedə biləcək o, yəni o heç olmasa bir şey əlində olacaqdır ki, bir dəfə gedək orada, heç olmasa 3 gün qalaq da, biz quşlar oxusun, meşələrdə oturaq, biz də istirahat edək. Yəni o minimaldır, mən minimal deyirəm, minimal bu qədər lazımdır ki. Biz də insan kimi yaşayaq. Bəli, amma təbii ki, yaşam çətinliyi olanda aqressiya artacaq, ailələrin qurulmasında böyük, boşanmasında daha çox qədər arası uğur olacaq, daha çox boşanmalar olacaq. Gündə, yəni toy xətrinə toy eləyirik biz. Hə, toylar da azalıb indi fikir verirsiniz. Toylar küçədə biz heç maşınları, kortejləri filanları görmürük. Siqnal səsləri də azalıb. Görmürük. Toy eləyən yoxdur, azdır. Az. Gəncdir, düzdür, 28 yaşı var, gör qalan özünü dolandıra bilməyir. Bir evlənəcək də üstəlik. Fikir verin, o boşanan ailələrdə də problemlə maddiyyatla bağlı olur. Məsələn, deyir ki, məsəl üçün deyirəm də, deyir, xanamı filan bir maşında gördüm, başqa bir adamdan ayrı bir evə gedirdi. Onun üstündə gedir o adamı, məsələn, qətlə yetirir, misal üçün deyirəm. Onlar yağın istisnalardır. Mən indi bu şeylərə çox dərinə getmirəm. Bizdə, çünki Azərbaycanda mən gəndə deyirəm, o mənəvi zərbəni, televiziyanın vurduğu mənəvi zərbə, təbii ki, Azərbaycanlılar indi bu dəqiqə bir zaman maşını icad olunsa, mən bir-iki kino senaryom var, kino da senaryolar yazır, o da olmasa, haraq. Həmən o müşüqün yanına getmişik, yeri gəlmişkən, o kino senaryolarını, çox yaxşı kino senaryolarım var. Getmişik, o deyir ki, Kamran, sən gözəldir, gözəl, çox gözəl, qadan alaraq, gülməli şey yaz, gülməli. Bax, indi ancaq cəmaq, deyirəm, çoxdandır komediya janrı ölüb, edək. Da nə Pierre Richard var, nə Charlie Chaplin var, siz ayılıb indi, deyirəm, askırıb indi yuxudan ayılmışsınız, deyəsən, deyirəm, komediya janrı yoxdur. Dünyada bir dənə komik artist tanıyırsan sonu 20-30 ildə məşhur. O janr artıq qaçıb obsuz janrlara. Siz elə indi başlamışsınız. Kimi güldürmək istəyirsən? Gülməli, həyat o qədər gülmək. Yəni, hə, bir şeyə qoyubursa gedirəm. Yəni, bax, mənim kino sinarımda vardı o belə bir şey. Bugün əgər maşın, zaman maşını icad olundu, sizə verildi, siz əlləm düyməni basıb bugündən 1970-ci, 60-cı ilə düşsəz,
göreceksiniz ki o Azerbaycanlılarla bu Azerbaycanlılar birbirini tanımayacaklar. O Azerbaycanlıyla bugünkü Azerbaycanlı birbirine nifret edecekler. O Azerbaycanlı 1960-cı ildeki, bakın ha Sovet işğalındadır ya. O Azerbaycanlı gelip bugünkü Bakını gece görse, o bizim yüzümüze tüpürer. Hizce haklı eliyip tüpürer yoksa haklı haksız. Eliyip tüpürer. Siz ne danışıyorsunuz? Ben gece maşınla çıkın dram tiyatrının yanına. Düz gelin sahil bağına kimi, orada küçeler yoktu. Oradan da dönün, ben o gün hele Merdekan'da yaşayarım, kaçmışım şehrin merkezinde. Düz şehrin merkezinde yaşayıp kaçtım Merdekan'a. Ancak gece küçede kimleri göreceksiniz siz? Gece ben klubda da klubda diyor axı. Kimse kışkırır, kimse... Resimler kadın azadlığı, böyle bir söhbət var. Yok, hep bu meneviyyatsızlıqdır. Bu televiziyadan ve ülkemize yayılan bu meneviyyatsızlıq küçedədir. Gece Bakının küçelerine gezende adam fikirleşir ki bu Bakı olabilmez. Ona göre 60-cı ildeki adam gelip görse ki, adam küç küçədən keçende, Bakının İstənilən məhəlləsindən keçende sən ehtiyatlı keçməliydin. Sənə soruşa bilərdilər. Qardaş, qaqaş, xeyir ola. Sən gələ izah veriydin. Elə yaxınlaşanda səhmini bilirsən ki, artıq niyə görə yaxınlaşmışsın. Hə, çünki gəlmişik filan yenə qonaq, xoş gəlmişsən, gəlmişsən, aparardılar qonaq kimi, kimi gəlmişsənsə qonaq, səni ötürərdilər də, çeyirlərdilər, lap qonaq, qonaq gəldiyində evdə adam yoxsa, parma evdə çay da. Hətta bir adamın məhləsində tək sadəcə gəzikirdinsə, yenə kimlərsə yaxınlaşır ki, qonaq da. Hə, hər məhlənin öz konstitusiyası var. Bu indi Odessa-da da belədir, necə var elə qalıb. Yəni, bir Odessalı, maşın, həmən o zaman maşın düyməyə basıb gedib, yaxud bir ingilis. Hemen dövrə düşsə, onlar birbirini tanıyacaklar. Çünkü heç nə dəyişilməyib. Dəyişilibsə də texnoloji dəyişilib, az dəyişilib. Beyin olaraq? Millət olaraq, ənənəsi, millidən gələn xüsusiyyətləri çox dəyişilməyib. Nə Ukraynaların, nə Qazaqların, gedin Almatıya baxın. Gedin Qazaq şəhərlərinə baxın. Nə Tiflisin, gedin Tiflisə baxın. Bir dənə bizdə gedir o. Bizdə? Yenilikçiliyi, adına deformasiya. Yəni yenilikçilik, buna deqradasiyadır o. Deqradasiya geriyə inkişaf deməkdir, amma biz geriyə inkişaf eləsək, hamısı gedib çıxarıq, Seyid Əzim Şirvaniyəzə də gedib çıxarıq. Bu cürsə, bu bilmiyorum, ha tərəfə inkişafdır, bu böyrə inkişafdır harasa. İnkişaf demək olarsa ona da. Yəni, bu günlə siz Bakının gecəsindən çıxanda bu şəhərə, hə, parıldayır, qəşəngdir məsəl üçün baxırsan belə. Üstdən baxanda yox, üstdən baxanda mırıq diş kimi görürsünüz də binalar. Bir dənə simmetriya yoxdur, bir dənə arxitektur. Həm arxitektura düşüncəmiz, həm urbanizasiya düşüncəmiz. Bütün o düşüncələri məhv eləmiş. Hər şey bir-birinin içinə girib. Girib içinə və küçədə görürsən ki, orada... Bu necə ola bilər ki, bunlar bu qədər küçədə mənəviyyatsızlıqla məşğul olsunlar? Heç kimin şəxsi işinə biz qatışmırıq. Amma bu siz bizim, amma siz axı bizim ya, şəxsi həyatımıza qatışırsınız. Küçədə biz əyərlərim, küçədə biz həyat yoldaşımızla, məyaxud da bacılarımızla, mənim dostumuzla küçədə bir keçmək istəyəndə. Fərq nədir? Əzizlərimizlə, doğumlarımızla gəzəndə yəni. Rahat gəzmirik və çıxmırıq da. Yəni bir insan öz şəhərinin, sevdiyi şəhərin küçələrinə çıxır və tanımırsa və küçələrinə çıxıb narahat olursa, o adam faciə içindədir. Bura mənim doğuldu, böyüdüyüm şəhərdir. Niyə görə? Çünki əvvəlki şəhərlə... Hə, də deyil, deyil, deyil. Çünki mən Bakıda doğulub böyümüşəm. Kimlə özə... bu hava saldı ki, bura ona? Həmən o televiziyanın başında oturub özünü televizyonçu sayanlar. Onların heç bir... Bilirsiniz, milliyyətçilik Atatürkdən əvvəl də olub, amma Atatürk milliyyətçiliyi elə bir qəlibə gətirib çıxardıb ki, o həm milli qeyrətdir, həm vətən sevgisidir, həm milli düşüncədir, həm strateji düşüncədir, gələcəyə düşüncəsidir, həm ailəvi düşüncədir, yəni ailə mənəviyyatıdır filandır. Bunlar hamısı milliyyətçilik, o adamların birinin də milliyyətçiliyi yoxdur. Onlar nə bizim o bayrağı sevir, bayrağın rənglərinə xəbərləri yoxdur. Nə turancılığı, nə türkçülük. Onlar biz danışanda bizə pisincə baxıblar. Qəki skaskəni rəskazıq, siz turan, tam, bunlar belə başa düşürlər. Onlar üçün heç bir mənəvi postulat yoxdur. Təkcə, mən də Vaqifdən çox danışdırıq, biz Vaqifdən getmir söhbət, mən gəlirəm, rejissor, rejissor kimi, o, gəlin təkrar edirəm, kino rejissor kimi, o Azərbaycan rejissurasının üst ligasında, Vışe liqa deyirlər, orada olan bir rejissordur. Amma yəni, iş televiziya məsələsinə gələndə alınmıyıb, hə? Amma kino özü də bir təbliğat maşınıdır, doğru mu? O Mirzavits də, o film çox gözəl filmdir, amma özü çəkibsə, o Mirzavits, yəni oradakı olan o tipaj var ha. Ha, o biraz. Onlar gəlib kanalın böyüyü olurlar sonra. Onlar, boşa düşürsünüz. İronik bir vəziyyət. O kino ona demək istəyirdi ki, baxın ha, bax belə bir populist, belə bir adam danışıb gəlib nəsə, və onlar doğrudan da elədi. Bəzən deyirlər axı, canavarlarla savaşda canavara çevrilmək. Nitişədə belə bir şey deyirdi.
Valla canavarın adı mənim şey kutsaldı diye ne? Canavarın adı Turan adı var. Yok, bu həmin canavarlardan deyil. Yani mən vəhşi mənasındadır. Təbii ki, bilirsin. Doğrudur. Ruslarda var da, deyir ki, с волками жить по волчьему выть. Но у них получается так, с волками жить по шакалему выть. Şüphesiz bunlar başka türlü. O şey hatırladım, insanı değişebilir. Biz niye Bozgurdu daha çok şey, son 5 dakikamız var bu arada. Rems kimi götürmüşüz. Çünkü ehilleşmiyor. Onu ehilleştirmek mümkün değil. Ehilleştirmeyi hiç mi? Bakın da biz bu neçe iller, yani kimler adı alıp, kimler ev eşi alıp, kimler böyük pul sahibidirlər? Ehilleşenler. Düz değil. Yani uğur kazananlar yok. Halk tarafından veya da peşekarı şeylerinden daha çok bizsiz o konjunkturanın tapu parası gelip özünü soğanlar, yaxşı şirin söz diyenler filan da hamısını görün büyünlerim. Görün ne büyük. Zenginliğe giden yol ehleşmeler. Servet bəli, bəli, servet. Onun için de bugün biz Bakıda, Bakının mənzərəsi. Ben bu şehre doğulu büyümüşüm. Üzeyir Hacı Beyli küçəsinde. Sırf internasyonal zümrədə. Sırf. Yani Rus dilli mühitdə. Belə idi Bakıda, internasyonal mühit Rus dilli mühit idi. Ama milliyetçi ailəsində. Və o Bakı, hansı ki biz böyümüşük, o bir Avropa şəhəri idi. Ama Azərbaycanlı xəsiyyəti ilə. Azərbaycan sayağı. Azərbaycanlı xəsiyyəti bir... Yani Üzeyir Hacı Bəylidir. Məhəmməd Əmir Rəsulzadə. İntellektual Azərbaycan. Hə, baxın da onlar var. Hüseyin Cavidli. Baxın da yani Smokingdə filan da, Cəfər Cabbarlıdır, Əhməd Cavaddır, Nəsib bəy Yusufbəylidir, Əhməd bəy Ağaoğlu və digər. Odur, o Bakı o idi. Həqiqətən biz... o studentlər əsərindən götürəm. Amma heyif. O cür insanları gördük. Ən azından ziyalıların təqdim etdiyi model həmişə bir neçə yüz il sonra hesablanır. Və məsələn Nietzsche'nin timsalında biz nə gördük? Schopenhauer'ın timsalında nə gördük? Bir model təqdim etdilər və üzərindən 100 illər keçdi. Alman xalqı o modelin örnəyinə çevrildi. Biz ama məsələn Mirzə Cəlilin modelini gördük, Mirzə Rəkbər Sabirin modelini gördük, Yusif Vəzir Çəmənzəminin modelini gördük. Sonra keçdik. Məsələn, Axundzadənin gördük ama sadəcə gördük. Və keçə bilmədi o modeli. Görmedik əslində, çünkü siz Nietzsche'nin dediniz, Nietzsche'nin bir kitabı var da, Tak Skızal Zarağastır, Zərdüş belə demişdi. Bəli. Fibrisiz o peygamberlerin içinde Zərdüşdün adını çekir. Bax, mənim ki, özü protestant idi, katolik Almanya. Sizde Zərdüş yok, şərqin. Şərq deyil, Zərdüş her halde şərq. Şərq, o, İslamdan sonra gələn şərq. O heç o ayrı. Hə, ona bilər ki, belə coğrafi şeydi ama. Bəli, ama o Zərdüş, qədim İran mədəniyyətinin, əslində bugünkü Avropa mədəniyyətinin təməli kimi də saymaq olar. Bu da başqa bir mövzudur. Orada da milliyyətçilik var ama olsun. Orada milliyetçilik hele yok idi. Yo, millet imperiyanın o vaxt Əhəməni imperiyası o kadar büyük idi ki orada ne millet orada. Yok, Nietzsche'nin bu seçimi eləməsində danışıram. Yani. Yok, orada Avesto kitabında azadlıq var. Azadlıq var. Nietzsche'nin öz yaşadığı dövrə görə üst bütün peyğəmbərlərə nisbətən. Mən o təsadüfən onu seçməyib məsələn. Bilərəkdən seçib. Bilərəkdən onu seçib. Çünki mən onu, o kitabı oxumamışdan əvvəl oxudum, başa düşmədim də açıq deyim sizə. Nietzsche'nin Tak Skızal Zarağastır. Mən dedim, Avestanın da tanış olmaq lazımdır, sonra bura qayıtmaq lazımdır. Oxuyub təzədən. Hə, Avestanın tanış olandan sonra qatlarına, özün qalıqları az qalıb. Onu bilirsiniz, İskəndər Makedoniyalı yandırıb. Hələ qalıqlarını oxuyandan sonra, özü qafiyə ilə rusça oxudum, o qafiyə ilə yazılıb bilirsiniz. Orada görün 3000 il bundan əvvəl, mən bəlkə də çox bundan əvvəl qafiyə ilə yazılmış qatlar var. Ama oxuyandan sonra anladım ki, ondan sonra başladım için anlamağa, çətin anlamağa, ama anlamağa başladım yavaş yavaş. Oxuyub təzədən geri qaydırdım, oxudum axırı ki kitabı və nə demək istəyirəm. Əgər Alman xalqının o illərdə Nietzsche olubsa, sonra bilmirəm, Schopenhauer'ın adını çəkdiyiz ama orada başka böyük filosoflar da var, biz Kant da var. Heidegger var idi. Freud'un özü var və digərləri də var. Adam elə Kafka'nın özü də Alman saymaq olar da. Onun üçün milliyyətçi ola bilər ki, bəlkə Yahudidir, bəlkə də Çexiyadır ama Almanca yazıb adam. Nə dildə yazırsan ona da mənsubsan. Düşüncə olaraq da yəni Almanlığa daha yaxın. Hə, adam Almanca yazır. Ona görə də bu Almanlar, bəli o modeli görmüşlər. Onlar da gəlib Hitler'e gəlib çıxdılar. Baxmayın, orada da səhv var. Onlarda da hemen 12 hafta bir dönge var. Səhv dönge var. Ama oradan tezden qayda bildiler. Yanlış çeyirdiler. Yanlış. Biz ama o yanlışları gösterebilecek ziyalılar, o yanlışları yol xəritəsini çekebilecek intellektuallar lazımdır. Bizim esas belamız ondan ibarətdir ki, biz indi o ziyalıları ve intellektualları çok təəssüf ki görmürük. Ümid edirəm ki, indi de olmasa, yavaş yavaş görmeye başlayacak. Ya da görməsə bile özümüz o intellektuallara, o ziyalılara çevrilme yolunda heç olmasa bir neçə adım atıb nələr səldə eləyərik. Minnətdaram sizə Kamran bəy. Mən təşəkkür edirəm. Təşəkkür edirəm ki bir saata yaxın vaxtınızı bizə ayırdınız və çox sağ olun. Hər tərəfli müzakirələrdə iştirak elədiniz. Təəssüratlarınız ümid edirəm normaldır.
Teşekkür ederim. Çocuğu yaxşıdır. Təşkilatın necə olacaq? Stol yaxşı, dizayn yaxşı və aparıcı da əla. Təşəkkür edirəm, çox sağ olun. Mən təşəkkür edirəm. Belə, bugünkü mövzumuz da hər tərəfli alındı. İstər millətçilikdən, istər siyasətdən, istərsə də sosial mövzular və hər şeydən danışdıq. Ümidvaram, qaranlıq qalan məqamlar olmadı. Çünki vaxt məhdudiyyətimiz var. Bəzi hallarda olur, qonağın sözünü kəsirik, məcburiyyətdən kəsirik. Yoxsa məndən olsa 2 saat da söhbət edərik. Tamaşaçılar bilir bu vaxt məhdudiyyətini. Ona görə də növbəti buraxışlarımıza qədər özünə müayət olun. Hələlik.